Bismillahirrahmanirrahim. Bir gün Hazreti Süleyman Aleyhisselam deryanın kırağına yol gedirdi ve gördü bir karışkanın ağzında buğda dayanıp suyun kırağında gözleyir. Bir müddet gözledi, dedi görüm ne hadise baş verecek. Biraz gözleyenden sonra gördü suyun içinden bir kurbağa çıktı ve buğda ağzına olan karışka girdi kurbağanın ağzına gitti suyun içine. Bir müddet de gözledi, gördü kurbağa çıxdı, ağzını açdı, qarışqa da çıxdı, amma buğda yoxdur. Hazreti Süleyman Aleyhisselam sual elədi qarışqaya və Nəml surəsində də var, qarışqa surəsində bilirsiniz ki, Hazreti Süleyman Aleyhisselam heyvanların dilini bilirdi. Ona sual verdi ki, hara apardın bu buğdanı? Dedi, ya Nəbi Allah, ey Allahın Peyğəmbəri, bu dəryanın içində bir qaya var, qayanın içində bir qurd var. O qurdun yolu balacadır, çıxa bilmir. Qurbağa o yolu gedə bilmir, mən də suda üzə bilmirəm. Bu minvalla mutal Allah mənə əmr edir. Aparam onu rüsünü oradan çatdırıram, təzdən gətirib çıxardıram, sahilə gedirəm. Bəzən görsən insanlar rüzinin dərdini çəkirlər. Allah buyurur ki, mən sizin rüzinizə zaminəm, amma imanınıza deyil. Çünki Allah elə bir varlıq yaratmayıb ki, onun rüzisini verməsin. Bəzən də insanların görsən bugünkü rüzisi olduğu halda sabahki günün dərdini çəkirlər. Allah da buyurur, bugünkü rüzün varsa ye, şükür elə, sabahki günün dərdini çəkmə. Əgər sabahki günü ömründən vermişəmsə, rüzünü də verərəm. Verməmişəmsə, istəyirsən belə bir ilində dərdini çək, o sənin deyil. Assalamu aleykum və rahmetullah.